Ağdamda başlayan Azərbaycan Milli Şəhərsalma Forumu bugün işini Bakıda davam etdirir. Konfransla bağlı daha ətraflı məlumatı əməkdaşımız Nuray Mustafa birbaşa bağlantıda çatdıracaq. Nuray, bir daha salam, buyur, eşidirik səni. Bir daha hər vaxtınız xeyir olsun Cavid. Sizi və tamaşaçılarımızı Azərbaycan Milli Şəhərsalma Forumunun ikinci günündən bir daha salamlayıram. Bəli, qeyd etdiyiniz kimi forumun ikinci günü Bakıda davam edir və bundan əvvəlki buraxılışımızda da elə forumda keçiriləcək sessiyalarla bağlı, mövzularla bağlı ətraflı məlumat verməyə çalışmışdıq. İndi yanımda müsahibim var. İstərdim ki, həm ötən günü, həm bugünkü günü özünlə müzakirə eləyək. Azad edilmiş ərazilərin bərpa və yenidən qurulması üzrə əlaqələndirmə mərkəzinin nümayəndəsi Sultan Hacıyev qonağımızdır. Sultan müəllim, vaxtınız xeyir olsun. Salam. Ötən günü və bugünü istədik sizdən bir şərh formasını qeyd edək. Əhəmiyyəti nədən ibarətdir bu forumun keçirilməsində? Çox sağ olun. 400-dən çox iştirakçının qatıldığı bu tədbir Azərbaycan Respublikasının bərpa və yenidən qurma işlərində, eyni zamanda davamlı inkişaf məqsədlərinə nail olmaqda irəliləyişlərini qabarıq şəkildə təqdim etmək, tanıtmaq və bildirmək fürsətidir. Eyni zamanda bildiyiniz kimi Azərbaycan hal-hazırda azad edilmiş ərazilərdə böyük bərpa və yenidən qurma işləri aparılmaqdadır və həmin işlər ən yüksək keyfiyyətdə, eyni zamanda qısa müddətdə icra edilməkdədir. Azərbaycan Respublikası ilə bu forumun təşkil edilməsində tərəfdaşlıq edən BMT-nin proqramı UN Habitat bu sahədə BMT-nin ixtisaslaşdırılmış qurumudur. Və təbii ki, onların qiyməti, onların rəyləri bizim üçün kifayət qədər əhəmiyyətlidir. Bu, həm görülmüş işlərə qiymət vermək, həm gələcəkdə həyata keçiriləcək işlərin daha da təkmil, bəzi beynəlxalq təcrübənin nəzərə alınması ilə həyata keçirilməsi üçün imkan yaradır. Eyni zamanda bu forumun keçirilməsi, mən iştirakçıların sayını qeyd etdim. Eyni zamanda vurgulamaq istərdim ki, bu 44 ölkədən gələn iştirakçılardır və onların arasında müxtəlif ölkələrin nümayəndələri ilə bərabər müxtəlif beynəlxalq təşkilatların nümayəndələri də iştirak edir. Onlar da öz növbələrində əyani olaraq həm ərazilərin dağıntı səviyyəsini, həm də çox qısa müddətdə əldə edilən irəliləyişi qiymətləndirib görə bilməkdədirlər və o da ümumiyyətlə bizi bir daha bir fikrə daşındırır, bir qənaətə getirir ki, Azərbaycan Respublikasının rəhbərliyinin və o cümlədən Cənab Prezidentin forumun açılışında dünənləri vurguladığı kimi biz o torpaqlara həyatı qaytaracaq və o torpaqları tam şəkildə bərpa edəcəyik. Çox sağ olun. Təşəkkür edirik, var olasınız. Bəli, qeyd etdiyimiz kimi Milli Şəhərsalma Forumunun ikinci günüdür və bugün Adam Universitetində forum keçiriləcək. 4 sessiya və bir paneldən ibarət olacaq forum və bir çox məsələlərə toxunulacaq, əsas məqamlar vurğulanacaq. Hələlik bizim bu saata çatdırmaq istədiklərimiz bunlar idi. Cavid, buyurun, sözü yenidən sizdədir. Çox sağ olun, Nuray. Ətraflı məlumat üçün təşəkkürlər.